Uşaqlar bizim sabahımız, gələcəyə olan ümidlərimizdir. Uşaqların hüquqlarının müdafiəsi, onların hər tərəfli inkişafını təmin edən bir mühitin yaradılması üzərimizə düşən əsas öhdəliklərdəndir. Müasir dövrdə uşaqlar dünyada baş verən proseslərdən ən çox təsirə məruz qalan əhali qruplarındandır. Bu baxımdan uşaqların təhlükəsizliyinin qorunması olduqca aktualdır. Azərbaycan Respublikası BMT-nin uşaq hüquqları haqqında konvensiyasına qoşulmaqla uşaqların hüquqlarının müdafiəsi sayəsində mühüm addımlar atmışdır. Ölkədə aparılan geniş miqyaslı islahatlar nəticəsində bu sahədə müsbət nəticələr əldə edilmişdir. Uşaq hüquqlarının müdafiəsi və təşviqi Ombudsmanın əsas fəaliyyət istiqamətlərindən biridir. Tərəfimizdən uşaqların mənafeyinin üstünlüyü prinsipi nəzərə alınmaqla geniş tədbirlər həyata keçirilir. Heç bir ayrı seçkiliyə yol vermədən bütün uşaqların hüquqlarının qorunması, onlar üçün sağlam, zorakılıqdan uzaq, qayğı ilə əhatə olunan mühitin formalaşdırılması hər bir dövlətin, cəmiyyətin əsas hədəfi olmalıdır. Uşaqlarla bağlı və ya onlara təsir edən qərarlar uşaqların maraqlarına zidd olmamalıdır. Hər birimiz uşaqların layiqli həyat səviyyəsinin təmin olunması üçün üzərimizə düşən vəzifələri dərk etməli. Onların firavan yaşaması naminə birgə və ardıcıl addımlar atmalıyıq. Heç bir uşaq diqqətdən kənarda qalmamalı. Hər birinin hüquqları bərabər şəkildə qorunmalı və ehtiyacları təmin edilməlidir. Uşaqların fikirlərinin dinlənilməsi və onların söz azadlığına hörmətlə yanaşılması uşaqların hüquqlarının daha effektiv qorunmasına xidmət edir. Gəlin uşaqların hüquqlarını qoruyaq. Hər bir uşağın səsini eşidək. Bizi dinləyin. Dinləmək sevgidir. Hər birimiz fərqli və bərabərik. Hər birimizin sevgi və qayğıya ehtiyacı var. Beraber imkanları birlikdə edirik. Mənələri bilgi aradan qaldıraq. Bacarıqlarımıza verilən dəyər bizi ruhlandırır. Biz birlikdə daha güclüyük.